Bir daha vurğuluyuruq ki, Ermənistanın dövlət rəsmlərinin Azərbaycan ərazilərinə qanunsuz səfərləri qəbul edilməzdir. Prezident İlham Əliyevin Dağlıq Qarabağın statusu məsələsini tarixin zibilliyinə göndərdiyini Ermənistan rəhbərliyinə xatırlatmaq istərdik. Bunu Azərbaycanın Xarici İşlər Nazirliyinin mətbuat xidmətinin rəhbəri Leyla Abdullayeva bildirib. Nazirlik rəsmisinin sözlərinə görə, rəsmi Bakının icazəsi olmadan Ermənistan Xarici İşlər Naziri bir daha Azərbaycan ərazilərinə səfər edəcəyi təqdirdə bu Ermənistan tərəfinə baha başa gələ bilər. Bir daha vurğulayırıq ki, Ermənistanın dövlət rəsmilərinin Azərbaycanın ərazilərinə qanunsuz səfərləri qəbul edilməzdir. Rəsmi Bakının icazəsi olmadan Ermənistan Xarici İşlər Naziri bir daha Azərbaycan ərazilərinə səfər edəcəyi təqdirdə bu Ermənistan tərəfinə baha başa gələ bilər. Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin statusu ilə bağlı Ermənistan Xarici İşlər Nazirinin əsassız iddiasına gəldikdə isə Prezident İlham Əliyevin status məsələsini tarixin zibilliyinə göndərdiyini Ermənistan rəsmilərinə xatırlatmaq istərdik. Qeyd edək ki, Ermənistanın Xarici İşlər Nazirinin Dağlıq Qarabağa səfər edəcəyi barədə məlumatlar yayılıb. Kamil Əmirli, Baku TV.